izleyende ki vacip veya ferz. Mesela bir şey vacipti ve bir şey ferzdi. Mesela namaz bize vacipti ve namaz bize ferzdi. Bu ferz ile vacip arasında fark var ya, yoksa eyni mənadadır, sinonim sözlerdir. Eyni mənadır. Bəzən ayrılırlar. Evet. Bəzi alimler ferz ile vacip arasında fark koyublar. Deyirlər, ferz ayrı şeydir, vacip ayrı şeydir. Bəzi alimler isə deyirlər ki, yox, elə ferz vacibdir, vacib de ferzdir. Və doğru olan budur ki, hər ikisi də düzdür. Baxır, sən bunu harda, necə deyirsən. Əslində, fərzlə vacib arasında fərq, eyni ilə İslamla iman arasında olan fərq kimidir. İzə çitəma'a və aftaraqa və izə aftaraqa və çitəma'a. İslamla iman arasındakı fərq necədir? İmanla İslam bir yerdə zikr olunanda mənaları ayrılır. Ayrı-ayrılıqda zikr olunanda mənaları birləşir. Məsələn, bir yerdə demirsən. Ayrı-ayrılıqda. Məsələn, deyirsən ki, iman. Məsələn, Yə eyyuhəlləzinə əmən. Ey iman edənlər. Bura İslam girdi, girmədi. Müsəlmandır bura daxildir də. Yə eyyuhəlmüslimun. Ey müsəlmanlar. İman əhli girdi də bura. Yəni, iman deyəndə İslam... İslam deyəndə iman nəzərdə tutulur, ayrı-ayrılıqda. Amma sən imanla İslamı bir yerdə zikr edəndə, məsələn, sual versən ki, İslam və iman nədir? O məşhur Cəbrail hədisindəki kimi. İslam nədir? İman nədir? İmanla İslam eyni siyakda, eyni yerdə zikr olundu. Onda mənaları ayrılır. Nədir? İslam zahiri ibadətlərdir, iman da batini ibadətlər. Fərz nə vacib də belədir. Ayrı-ayrılıqda gələndə mənaları birləşir. Sən deyəndə ki, vacib, yəni fərz. Deyəndə ki, fərz, yəni vacib. Bir növ sinonim terminlərdir də. Məsələn, deyirsən ki, namaz bizə vacibdir. Vacib, yəni fərzdir. Namaz bizə fərzdir, yəni vacibdir. Məsələn, Kutiba aleykumus siyam ayəsini tərcümə edirsən. Belə də tərcümə edə bilərsən ki, oruc sizə fərz edildi. Oruc sizə vacib edildi. Eyni mənadadır. Amma indi bir yerdə zikr edirsən. Deyirsən ki, məsələn, namazın fərzləri və vacibləri nələrdir? Dəstəmazın fərzləri və vacibləri nələrdir? Bir yerdə zikr olunanda mənaları ayrılır. Hə, bu məqamda fərzin mənası nədir? Yəni, rukun. Aydın oldu. Yəni, deyəndə ki, məsələn, hansısa ibadətin fərzləri və vacibləri bir yerdə, fərz, yəni həmin ibadətin ərkanları, rukunları. Aydın oldu və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammed və alə alihi və səhbihi və səlləm.